Salam əziz müştərimizin vaxtı dubara xeyir olsun. Baxın bu şaftə mərkəzi sınmışdı. Buna belə istifadə qalmışdı. Müştərilərimiz əldə etdiyi cürünə. Bəli, əlan bu cürrəni qutarıbdır. Əlan işi göstərir. Baxın, bu məğz alenen ki vardı. Həm indi elə bilər açılar, həm elə də bağlı. Bəli, bağlayacaq ki, bu fasilə ki sınmışdı. Buranı təqviyyət olsun. Bura biraz pitsdən sonra kollən borişkarlığı oldu. Cuşkarıya əmək vuruldu ki, bu müqaviməti çox olsun. Müqavimətdən də sonra maşınkarlıq oldu. Əlan bu şəft amadə istifadədə elə bilərsə fuli. Hər nə ki istifadə eləsəz, bu pisçi ilə bağlanar. İmtidadı bu pisçidə yetişir bu qındığa və bu yandan elə bilərsə fulin qabağına yenə həmən rezbəni saxlamışıq ki, piç istəsiz qabağına saxlayasınız. Orada istifadə edilir. Bəzi fullar ki, üstdən piş bağlanan, həm orada istifadə edə bilərsiniz, həm bu yana istifadə edə bilərsiniz. Bu şəflər ki var, bu əksərən bu şəflər ki, bunlar sınırlar, bu qollarına, atırlar eşiyə və deyirlər ki, bu olmaz. Nə var? Biraz dəmir çıxır, zayiat çıxır, mis çıxır. Ona xatir müştəri məcbur getsin bunu 15 milyon tərcihdən bu dinama, kollektora, bəzi yerdə həssaslı həmən şəfti sistemini deyirlər, xəşlilər. Bu sadə rəvişlə, uzun tərin vəzirlə də eləmiyorlar. Şayət deyirlər ki, tərişqara gələk, ərziş qaylarla işlənir. Bax, ərziş budur ki, bu işi düz görəsən, yola salasan. Ərziş bu da ki, gələsən, fərz 500 tümənli işə, 1 milyonluq işə, beləxərə hərənin özünün səlqəsi var. Xob, gələsən 5 milyon deyəsən ki, bəli, bu iş mətəl qalıbdır, gəl olasın. Yox, işi düz görsən, işin qalanında pulu özü gələcəkdir. Səy ilə biraz müraciət eləyə bir-birinə. Deyirlər ki, elmas bahadır, qətəbad. Ağacan, bu qətərin üstündə sən bir dənə 100 min tümənli, 200 min tümənli elmas işlətmirsən ki, o elması sən mümkündür 20 dənə iş işlədəcəksən. Niyə bir dənə elmasın pulunu? Befərz bir nəfərdə istisna alasan, özündə falan qədər pul alasan. Xob, səhiyyə işi düz yerə, bu şəraitdə rahat eləyə bilirik ki, rahat görə. Bunun da buralar ki var, xar yerlər ki var. Befərz, buna lazım deyildi. Və hələ çinan ki, buradan sınsaydı, o əbzar ki, qəbləndən cürcəmiş, elə bilirik, bura rahat ferizkarlıq deyilək və işi təhlil verər. Deməli ki, bu şəflər üçün sınanda üstlərində xaş aliyajlar və səxkarı olubdur. Cuşu da müstəqim vırsaz olmaz. Həmişə gələb, bura borişkarı ola, cuş omqudan vurulur. Gələ üstə ta sonra yonalsız. Üstdən cuş vursaz, bu haləti şəkərləndirici hifz olar və sonrasında. Bu şəraitdə bunun ömrü çox olar və aparsınlar, istifadə eləsinlər. İnşallah ki, müştərilər razı olurlar. Hər yerdən də baxsanız, eləyə bilərsiniz. Bu şəraitdə siz işinizi yola salasınız.